o kadar şeyler varsa eləyənməzsən. Özünə inamın mənası budur ki, deyəsən mənli deyil və qudret axtarasan, o qudrətə sığınan kimi o qudret olursan, bax o özə inansan. O öz, əslində özünə inan deyir, Allaha inamdır. Onda bəli, sən hər şeyə qadir olarsan. Çünki sən deyilsən bu, iş görən Allahdır, onun qudretidir, onun gücüdür. İndi birdən mən ona sığındım, arxalandım. O da mənim istədiyimi eləmədi. Onda necə? Onda da sən zərrə qədər narahat olmursan. Çünki deyirsən ki, daha gücü çatır, sevir. Mən də ona sığınmışam. Eləmirsə, deməli eləməməli də bunu. Deməli, mənim xeyrimədir də bu. Onda da bu cəhətdən arxayın olursan. Onda iş düzəlsə də, düzəlməsə də aramsan. Təvəkkül belə bir şeydir. Hər təvəkkül eləyən hər işi düzəlir, yox. Bir əvvəla təvəkkül eləyəndə çox iş düzəlir, elə zahirən də düzəlir. Çox işlərimiz ona görə düzəlmir ki, biz təvəkkül eləmirik. Bir çox düğünlərimiz elə təvəkküllə açılır bu heç. Bir çox çətin işlərimiz təvəkküllə düzəlir, onu eləyə bilmirik deyə illərdir o problemin içindəyik. Elə bir də təvəkkül lazımdır ki, mən dərd çəkməyəcəm. O alim deyirdi, ev üçün deyir, vurnuxdum, çalışdım, evim olsun. Sonra bir dedim, Allah bilirsən nə var? Bir dəfə ağlıma gəldi. Dedim, Allah bilirsən nə var? Ev mənim problemim deyil. Mənim evimin problemi sənin problemin. Mən sənin işə niyə qarışıram, ümumiyyətlə? Ged özün əll elə, problem sənin problemin. Mənim evim yoxdursa, bəndən deyil, problem sənin problemin. Zəhmət çək, bəndövə evlə təmin elə. Bir bunu düşündüm, vəssalam, həll oldu bir gün içində. Neçə ildir vurnuxurdum, ya həll olmurdu. Mənə bunu başa düşmək lazım idi. Ümumiyyətlə, həyatda Allah deyəsən ki, mənim problemim bura bax, ərklə deyəsən, bəndəcəsinə deyəsən, mən şey kimi deyəm, əstəğfurullah, hörmətsizdir, yox. Elə onun sevgi ilə kiçik böyüyə deyər ki, bura bax, sənə qurban olum. Mənim həyatımın çətinlikləri sənin problemlərin, mənim deyil. O mənada yox ki, oturum, deyim, sənin problemindir, yox. O mənada ki, mən gedirəm sadəcə ona görə işimin dalıca ki, sən demisən ged, amma mən həll eləmirəm heç nəyə. Təvəkkül eləsə iki hal olacaq, ya işimiz alınacaq, rahat olacaq, ya alınmayacaqsa dəqiq biləcək ki, alınmamağı mənə lazım idi. Onda yenə də rahat olacaq, narahat olmayacaq. Pəs deməli, qəmlərimiz, narahatlıqlarımız, streslərimizin çoxu əbəsdir. Valla, bəli ki, əbəsdir, mütləq əbəsdir. Elə dərd də budur ki, biz bu qədər dərdlər çəkirik, artıq-artıq dərdlərdir. Bizə aid olmayan dərdlər çəkirik. Bizim ruzumuzun dərdi bizim dərdimiz deyil, bizə aid deyil o. Bizim çətinliyimizin dərdi bizə aid deyil, onun dərdini biz çəkməməli, onun dərdini çəkən çəksin. Bizə nə dəxil var onun dərdini çəkək? Kim deyib ümumiyyətlə problemlərinin dərdini çək? O dərd sənə aiddir, xeyr. O dərd sənə aid deyil. Hamısı artıqdır. Allaha sığınan adam ona görə heç nəyə ciddi almır. O mənada yox ki, məsuliyyətsizdir. Əksinə, dəqiqdir, məsuliyyətlidir. Amma nəticəni ciddi almır. Nəticəni ciddi almır. Təvəkkül çalışmamaq deyil. Çalışıb çalışmağı və arxalanmamaqdır. Çalışıb özüvə yox, qudrətə arxalanmaqdır. Çalışmaq belədir. Allah niyə deyir Quranda, mən hər şeyə qadirəm, mənim gücüm hər şeyə çatır. Nəuzubillah, əstəğfurullah, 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 100 dəfə əstəğfurullah. Bəzi adam var, özünü tərifləyir, mən belə, Allah onun üçün deyir onu. Adam var, oturur, özündən danışır. Allahın belə bir kompleks problemi var ki, özünü düşün, mən gücləyəm filan. Onu bilirsiniz nə üçün deyir, yəni qudrətim sənin ixtiyarındadır, inan bu qudrət. Hey, deyirəm ki, yəni sənin qulluğundayam. Bir böyük adam deyə sənin qulluğundayam. Deyərəm ki, bir söz deyim ona. Allah kitab göndərib bəndələrini elan edir ki, mən qulluğunuzda. Getmir ona tərəf. Ona görə deyir, mən hər şeyə qadirəm, mən beləyəm. Özünü tərifləmir, özünü tanıttırır ki, arxayın ol da mən varam. Mən sənin arxındayam. Onu tərifləyib, bu yandan deyir, innəmət dünya ləaybun. Bu dünyadakı oyuncaqdır. Qudrət məndədir, dünyada oyuncaqdır. Biz ciddiyə alırıq bu oyuncağı. Biz o qüdrəti ciddiyə almırıq, hadisəni ciddiyə alırıq. Oyuncağı ciddi sayırıq, qüdrəti yox, qüdrəti görmürük. Ona görə dərdlərə düşürük. Allah deyim, məni ciddiyə alır, məni
Kalan şeyler ciddi değil. O Arif deyir ki, uşağların ata anasına olan inamı kadar Allah inansaydır işimiz düzelir. Görmüşsünüz 2 yaşlı uşaq, 3 yaşlı uşaq desin, Allah sabah ruzum hardan gelecek. Dert çekir, arxayındır, deyir atam var. Deyir biz Allah'a o kadar arxayın deyilir ki, iller sonranın indən dərdin çekirik. Her şey ki onun atası neye qadırdı, Allah neye qadırdı. Bəzi hallarda ruzu onda gəlir ki, bunu başa düşəsən. Ondan, ona göre gəlmir ki, başa düşmürsən. Hey, deysən, mən eləyəcəm, ay Allah, filan kəsinlə necə danışım, hey, vasitələrin içində ehtibatmırsan, bir dəfə aram ol, dünən sənin edersin, bilirəm ki, istəsən eləyərsən. Sonra buyur, hansı vasitənin qapısına gedim, o göstərsin, get filan kəsin qapısına. Gedirəm, amma bilirəm, amma sənin əlindədir, gedirəm. Filan kəs mənim işimi əll eləyə bilərsən, amma fikrim onun yanındadır. O da deyir, hə, ya yox, deyirəm, hə, yəqin ki bu vasitəni eləmək istəmədin. Bundan da incimirəm. Gedirəm başqa vasitəyə. Gedirəm, ey, çalışıram, amma fikrim sənin yanındadır. Deməli, mənim işimi istədim, bunun əlinə eləyəsən. Buna da təşəkkür elə, Allahdan da işimi saf tut, rahat tut, rahat yaşa. Rahat yaşa. Və bir dən təvəkkül elədim, ruzu gəlmədi. Onda deməli, məsləhət deyil. Biraz gözləyim, gələr də, dünya dağılmayacaq. Biraz gözləyim, gələr. Bəs birdən günahlarımızın cəzasına o başqa məsələ. Onun üçün də istiğfar elə, tövbə elə ki, Allah düyünlərini açsın. Bu qədər dərd-qəm ki, biz həyatda çəkirik, artıq dərd-qəmdir. Rahat yaşamalıyıq biz. Evdən çıxanda bu zikri deyin, yadda qalsa. Təvəkkəltu aləl hayyilləzi la yəmud. Bunu ürəklə deyin. Təvəkkəltu aləl hayyilləzi la yəmud. Deyirsən ki, o diriyə təvəkkül elədim ki, heç vaxt ölməyəcək. Mənası budur. Təvəkkül edirəm elə bir diriyə ki, heç vaxt ölməyəcək. Ölüm yoxdur. Qudrətlidir. Dalınca da deyin, la havlə və la quvvətə illa billah əl-əliyyə ləzim. Evdən çıxanda bunu deyin. Mən təvəkkül elədim, həmişə diri olan gücdə Allaha və ondan başqa heç kəsdə qudrət və quvvət yoxdur. Bu iki inamla çıxaq evdən aram-aram yaşayaq həyatımızı. Lazım olan işləri də görək, dəqiqliklə görək, diqqətlə görək, amma aram görək, rahat görək. Hər iş qaydasında olanda da belə eləyək. Təkcə dar gündə yox, təvəkkül bu deyil ki, vay, pis vəziyyətdəyəm Allaha sığının. Bəzi adamlar belədir. Vasitələr gücdən düşəndə ona deyir ki, alınmır, buna deyir alınmır, onda ya Allah, o ya Allah o qədər qiymətli deyil. Bəziləri hətta onda da ya Allah demir. Deyir Allah və filan kəs görək nə olur. Allahın yanında vəyə yer yoxdur. Allahın yanında vəyə yer yoxdur. Təvəkkül eləmişəm, bəs niyə qəmlisən, niyə narahatsan? Axı görünmür çarə. Bəm, zahiri çarədədir. Sən təvəkkül eləmişsənsə, çarə ilə nə işin var? Hadisələr necə olur olsun düzələcək. Olur ya birdən qəmlidir, birdən yadına düşür ki, aa filan kəs, zəng eləyim ona, zəng elədi, o deyir, arxayın ol, düzəldəcəm, şübhə başlayır üzü gülməyə. Əslində bu isə nə zaman gülməliydi? Allah deyib gülməliydi. Yox, qəmli oturub, ay Allah, ne eləyim, necə eləyim, birdən filan kəs yadına düşdü, üzündə bir ümid yaranır, ona zəng eləyir, o deyir, arxayın ol, su içmək kimi bir şeydir, və salam, indi aram oldu. Allah deyib, mən bunun qədər deyildim, əvvəldən elə Allah deyib, elə aram olardın, mən elə onu istəyirdim səndən. Sən üçün daha rahat həll olardın. Sən mənə onun qədər inanmamsan ki, hə, filan kəs söz verdi, onu da görsən şad oldu. Sən nastrehiyon, əhval ruhiyon, kimisə sözündən asıl əvvəldən, deyir, nə, Allah, ey, Allah var, yadımdan çıxmışdı. O ilə aram oldu. Və bu halları din bizə təklif eləyir. Onda şad yaşayırsan, Allah yadında olanda. Şeytan aldadır, ancaq və ancaq yanlışlığa salır bizi. Allah bizi bir dənə oyun qurub, bəzi şeylər böyük görsənir, elə bir, biri gəlir sənin gözündə təhrif edir də, hə? Elə bir ki, hər qabağında balacanı böyüdür, müxtəlif cihazlarla filan, Allah bu oyunu necə qurub, görə kim aldanacaq, kim aldanmayacaq. Yoxsa heç nə yoxdur, heç kəsdə qüdrət yoxdur. O adam, dövlətlər var, güclü, qüdrətli filan filan, yox, oradan baxanda heç birində qüdrət yoxdur. Heç birində. Səndən sarsılmaz inam istəyir ki, gedəsən qabağa. Allah bütün bu batilin gücünü nəyə bənzədir? Hörümçəyin torudur deyir. İnanaq da bu sözə.
Buna inanan kişiler bəli əzmdən yaşayır, sarsılmır, heç kəsin, heç nəyin qarşısında. Dünya əl-ələ versə onlara qarşı, heç zərrə qədər narahat deyirlər. Çünki bilirlər ki, o batil qüdrət, qüdrət mənbəyindən güc alır. Mən gedim elə onun özünə sığınım, ona arxa alınır. Qüdrətin özünə sığınım. Şeytan böyüdür və qiyamətdə bir sürünə başa düşəcək. Bir dənə ciddi nəsə varmış o Allahdır, qalan heç nə ciddi deyilmiş. Allah və Allaha bağlı olan hər şey. Ciddi bir dənə buymuş. Qiyamətdə biz niyə peşman olacaq? Deyəcək, biz necə ciddi olmayan şeyləri ciddi almışıq? Biz necə əhəmiyyətsiz şeylərə əhəmiyyət vermişik? Belə həyat çox rahat həyatdır. Bir dənə söz deyim sizə. Bəlkə də Allaha cəsarət olar, amma izah üçün bunu deyirəm. Məsələn, bir adam müdürdür, gəlir işə, köməkçisi var. İşlərini tapşırır köməkçiyə. Deyir, bunu elə, bunu elə, bunu elə, bunu elə, bunu elə. Sorursan, niyə belə eləyirsən? Deyir ki, bunu tapşırdım ona ki, o eləyəcək, mənim fikrim arxayın olsun da, mənim fikrim buna məşğul olmasın. Allah deyir ki, mən kömək üçün sənim. İşimi mənə tapşır, beynimi məşğul eləməsin də, arxayın ol. O əzəmətdə Allah deyir, mən sənin köməkçiyəm. Eyni zamanda işçi müdür münasibətdə Allahla. Allahın elə gözəlliyi budur. Həm müdürdür, həm köməkçidir. Allahın elə bax, gözəlliyi bundadır. Eyni zamanda işçi necədir? Müdür deyir ki, get, sən bu işi gör, arxayın ol. Sən filan qədər mən həll eləyəcəm, düzələcək. Sən bir dənə get bu işi gör. Mən işi düzəltmək mənliyidir. Sən bunu apar, ona ver. Elədir. İşçi necə arxayın gedir? Bilsə ki, müdürü həmişə dediyini eləyib. Gücü çatır, asandır. Deyir, biz həm bir dənə bu kağızı apar, ora ver, filan qədər xeyir, filan bütün problemlər bundan, o mənliyidir, o sənin problemin deyil. Mən kimə nə demək lazımdır, neynə, sən bir dənə bunu apar, çatdır. İşçi necə aramdır. Biz həm Allaha işçi ola bilərik, həm Allah bizim köməkçimiz ola bilər, özü deyir. Deyir, fikrinizi rahat eləmək üçün köməkçiyə tapşırdın da arxansan da, deyir, da beynivi yükləmə buna, oyla məşğul olacaq. Allah deyir, mənə tapşır, arxayın, rahat ol. Mən istəyirəm, sən rahat olasan, da niyə istirabdasan? Görürsünüz, nə bizim üçün çalışır? Deyir, bax, beynini nə məşğul eləyir? Mənim gücüm var hər şey. Mənə tapşır, fikrini dərd çəkmə. Sən get qəşən-qəşən şeylərin fikrini çək. Sən mənə məşğul ol, mənindən zövq al, bir başruq aldır təbiətə bax, aləmə. İşinlə çətin vaxtındır. Mənim ixtiyarıma qoy, fikri ona məşğul eləmə. Rahat yaşa, işin də dalınca keyflə get. Dünən ki, işimi olsa tapışırmışam, məndən tələb olunur, gedim bu addımları atım. Da halım niyə xarab olsun, qanım niyə qaralsın? Bu cür həyat təklif edir ki, aram, rahat yaşayın, xoşbəxt yaşayın, bu şəkildə yaşayın. Ona görə adamlar var ki, heç də onları Allahdan yayındırmır. Bir nəfər arif idi, xərçəng xəstəsi olmuşdu. Buna diaqnozu qoymuşdular, demişdilər ki, sən xərçəngsən. Adı yadımdan çıxıb onun. Deyir ki, indi gəl bilək yanına filan, oturub danışır oradan buradan. Deyirlər ki, bəs xəstəliyimiz nə vəziyyətdir? Nə xəstəliyi? Deyir, xərçəng də. Deyir, hansı xərçəng? Hə, sonra yadıma düşür. Hə. Düzdür, demişdilər mənə. Belə yaxşıyam, şükür Allaha. Belə də adamlar olur. Axırı ölümdürsə, onun yanına gedəcəm. Qalmaqdırsa o saxlayacaq. Yəni, adam var o xəbəri versin, başqa dərdi sər olmaz da, mən xərçəngəm, vəssalam. Ancaq elə fikirdir. Buna deyirlər, yadından çıxır, özünün yadından çıxır ki, valla belə hala çatma, bu fantastika deyil. Valla belə real həyat budur əslində. Real baxmaq həyata budur. Başqası yadına salır ki, sənə həkim deyək, deyək, xərçəngəm, xərçəngəm. Axır, o kimsə bir bəhanə ilə dünyadan köçəcəkdim. Götsəm də, kara gedirəm mən, qorxulu bir yerə getirəm. Gedirəm mənim sahibimin yanına. Bir ömür onunla yaşamışam, gedib indi dünyanı tərk edib onun yanında yaşayacam. Sağalsam da ki, onun məsləhəti olacaq, yenə də ona tapşırmışam. Şəfa tapacam, möcüzə ilə də, nə ilə də, yenə də qalacam. Niyə dərdini çəkim? Ona görə yadından çıxırır şey. Bu insan həyatıdır.